Salam hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyir. Sizləri yenidən xoş görürük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Safxoz Nizamidə, yəni 5-ci mikrorayonda 5 mərtəbəli binanın 4-cü mərtəbəsində konkretli 4 otaqlı mənzil satılır. Hal-hazırda mən otaqlardan birində yerləşirəm. Bax bura birinci otaqdır. İndi isə ikinci otağa keçirəm. Deməli, bax burada vəziyyət necədir? Balkonları nəzərə almasaq konkretli 4 otağın kvadrat metri deməli 85,3 kvadrat metrdir. Konkretli 4 otaqlıdır. Yəni necə var bu cürdə videosu çəkilir. Orta təmirlidir. Bura isə ikinci otaqdır. İndi isə mən sizə bax otaqları görürsünüz. İç-içə otaq yoxdur. Bura isə belə bir koridordur. İndi hamamına keçirəm. 1 tonluq su bak var. Sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bundan başqa binanın tikildiyi ilə görə deməli ipoteka yararlıdır. Bax gördüyünüz kimi hamamı böyükdür. Yəni həqiqətən böyük hamamdır. Bax burada bax belə bir şey vəziyyət görürsünüz. Stil sistemi kolonkadır. 1 tonluq su bak var. Qarşıda isə həmin zonadır. Çox yaxınlıqda 7 nömrəli orta məktəb yerləşir. Həmin məktəb yanında 32 yaxud 33 nömrəli uşaq bağçası yerləşir. Hədsiz dərəcədə yaxınlıqdan, yəni binanın yanından 10 nömrəli marşrut işləyir. Bura isə deməli bax qarşıda pərdəni görürsünüz. Pərdənin arxasında mini bax belə bir qladovkası var. İndi isə qapıdan giriş hissəsini görmək mümkündür. Qapısı dəmirdir. Burada isə gördüyünüz kimi koridor yaxud belə bir mini 2-nin 3-ə olan otaqdır. İndi mən sizə deməli mətbəxini göstərirəm. Pəncərələri və qapıları evrodur. Görmək mümkündür. Mən sizə bax hal-hazırda mən sizə deməli mətbəxini göstərdim. Qapının arxasında olan balkonu açıq tiplidir. 2 ədəd balkonu var. Yəni araları kəsmədir. Bax bir balaca aralarında məsafə var. İndi isə mən sizə zalını göstərirəm. Bax belə bir konkretli 4 otaqlı mənzilin qiyməti 70 min manatdır. Onu da deyə bilərəm ki, bu gün üçün həqiqətən çox insaflı qiymətdir. Hətta mənə deyilənə görə qiymətində razılaşma olmalıdır. Bura isə üçüncü otaqdır. Dediyim kimi pəncərələr evrodur. Yəni üçüncü yox, dördüncü bir zal üç otaqdır. Bax bu cür də demək olar, yaxud konkret 4 otaqlıdır. Mən dediyim kimi qiymətin 70 min manatdır. Qiymətində mənə deyilənə görə razılaşma olmalıdır. Sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqı gedən sənəddir. Bundan başqa binanın tikildiyi ilə görə ipotekaya yararlıdır. Bax belə. Sizlərə uğurlar.